Türkiyədə işləyəndə Hüceyrə adlı bir iş yoldaşım vardı. Almaniyada doğulub böyümüşdü, sonra İstanbula keçmişdi. Dediyinə görə atası Almaniyada Mercedes zavodunda usta işləyirmiş və ömür boyu ən böyük arzusu o imiş ki, təqaüdə çıxsın və nəvələri ilə daha çox vaxt keçirsin. Vaxt gəlib vədə yetişdi, ata təqaüdə çıxdı. Gözəl bir banket verdik, özü də çox sevindi. Arzuladığı kimi nəvələri ilə daha çox vaxt keçirməyə başladı. Bir gün, iki gün, üç gün, sonra bilirsiniz nə oldu? Sıxılmağa başladı. İki həftədən sonra baxırlar ki, kişi əməlli başlı depresiyadadır. Yığışırlar, məsləhət edirlər, belə qərara gəlirlər ki, ataları yenidən işə qayıtsın. İş yerində onun xətrini çox istəyirdilər, ona görə də onu yenidən yarımştat işə götürürlər. Atasının dediyi söz isə hələ də yadımdadır. Mən ömür boyu bunu gözləmişəm. İstəkləriniz yanlış olarsa, onlara çatanda özünüzü Hüceyrə xanımın atası kimi hiss edərsiniz. Fərdi dəyərlərinizin nə olduğunu anlamağınız vacibdir. Çünki onlara qovuşmaq üçün hərəkətə keçirsiniz. Sizə diril ona görə lazımdır ki, sizə deşik lazımdır. Sizə makiyaj ona görə lazımdır ki, sizə gözəllik lazımdır. Əksəriyyət həyatının mərkəzinə, həqiqi məqsədlərini deyil, məqsədə çatmaq üçün vasitələri qoyarlar. Nəyin uğrunda yaşadığınızı dəqiqləşdirin. İş sizə niyə lazımdır? Bu təhsili niyə almaq istəyirsiniz? Biznesinizi niyə genişlətmək istəyirsiniz? Niyə bu karyeranı istəyirsiniz? Bunlar sizə nə verəcək? Bu sualların cavabını bilməsəniz, bəlkə də istədiyiniz şeyləri əldə edəcəksiniz. Ancaq əldə etdiyiniz şeylərdən zövq almayanda da təəssüf edəcəksiniz. Sizi nəyin xoşbəxt edəcəyindən əmin olun.